Salam dostlar, kanalıma hoş gəlmişsiniz. Bugün biz Alman dilindeki danışıq ifadelerine göz atacağız. Hansı ki bu danışıq ifadeleri bizim gündelik hayat tarzımızda daha çok istifadə olunur. Ve biz bu danışıq ifadelerini öğrenerek gündelik hayatımızda axıcı bir şekilde Alman dilini danışabiliriz. Ümumiyyətlə, qrammatikasız Alman dilini öğrenmek mümkündür mü? Bəli, biz danışıq ifadelerini sadece öğrenmekle bir insanla ünsiyyət saxlaya bilirik. Ama mesaj yazan zamanı və yaxud rəsmi bir məktub yazan zaman isə mütləq və mütləqdir ki, biz qrammatik qaydaları bilək. Ama sırf danışmak isteyen şəxslər sadece dediğim ifadeleri öğrenerek Alman dilinde de danışabilir. Ve ilk ifadeyle başlamak istedim. Hansı ki biz düşünen zaman bu ifadeler bizim ağlımıza gelir ama dilimize getirebilmirik. İlk ifade auf einmal. Auf einmal. Auf einmal bir dəfəyə. Birden anlamına gelen ifadedir. Mesela biz de gündeli hayat tersimizde çok işledirik. Birden gördüm ki bu şekilde oldu, birden bel oldu. Bu birden ifadesi auf einmal şeklinde ifade olunabilir. Bir diğer ifademiz ise biz öz fikrimizi seslendiren zaman veya bir şüphemiz varsa bu şekilde deyirik. Bildiğim kadarıyla bu mesele beledir. Bildiğim qədəriyle. Bildiğim qədəriyle ifadəsi Alman dində bu şəkildədir. Soweit ich weiß. Soweit ich weiß. Burada ich weiß bilmək, yəni mən bilirəm anlamına gəlir. Soweit isə qədəriyle ifadəsini verir. Ümrikdə isə soweit ich weiß bildiğim qədəriyle anlamını vermiş olur. Bir diğer önemli ifadelerden biri ise sonradan sözüdür. Sonradan farkına vardım ki, mesela bu ifadeni biz de çok işledirik. Sonradan ifadesi im nachhinein. Im nachhinein. Demek de ihtiyaz sonradan farkına vardım ki, bu şekilde de siz öz düşüncenizi ifade edebilirsiniz. En önemli ifadelerimizden biri tedricen, yavaş yavaş ifadesidir. Tədricən Alman dilində almehlik, almehlik tədricən anlamını verir və buna sinonim şəkildə isə nach und nach, yavaş yavaş getdikcə anlamını verən ifadədir. Almehlik, nach und nach. Bu ifadələri də öyrənmiş olduq. Daha bir ifadəmiz isə müvəqqəti sözüdür. Müvəqqəti gəlib keçici anlamını verən Vorübe gehend, vorübe gehend ifadesi sözü bu anlamı vermiş olur. Vorübe gehend. Ve danışan zaman biz bu şekilde deyirik. Məsələn, düzünü desem, doğrusunu desem, dediğim kimi bu şekilde ifadeler Almanca bu formada seslendirilir. Məsələn, genau gesagt. Daha dəqiq desəm, məsələn deyirsiniz ki, mən rayona getdim, daha dəqiq desəm, əmim gilə. Burada daha dəqiq desəm ifadəsi, genau gesagt ifadəsi olmuş olur. Bir digəri isə düzünü desəm, məsələn bir insanla danışırsınız, deyirsiniz ki, amma düzünü desəm bu belə deyildi. Ehrlich gesagt, das war nicht so. Düzünü desəm bu belə deyildi. Ehrlich gesagt ifadəsini düzünü desəm anlamını vermiş olur. Bir digər ifadə isə məsələn siz təkrar edirsiniz və təkrar edən zaman dediyim kimi ifadəsini dilinizə gətirirsiniz. Dediyim kimi bu belə olmalıdır. Dediyim kimi və yaxud dediyimiz kimi wie gesagt deyildiyi kimi anlamını da vermiş olur. Bir var məsələn mən dediyim kimi wie gesagt habe mənim dediyim kimi, bir də deyildiyi kimi, wie gesagt, yəni səsləndiyi kimi anlamını daşımış olur. Məsələn, sən mütləq getməlisən. Du musst auf jeden Fall gehen. Burada mütləq ifadəsi auf jeden Fall. Yəni, hərfi tərcümədə hər halda. Yəni, nə olursa olsun, sən getməlisən. Ümumi yekun anlamda isə mütləq. Auf jeden Fall mütləq anlamını daşımış olur.
Bizim milliyyətə xas olan bir xüsusiyyətlərdən biri isə mənim xətrim üçün, sənin xətrin üçün ifadəsidir. Təbii ki, bu alman dilində də ifadə etmək mümkündür. Bu isə mia zu liebe, mənim xətrim üçün. Mia zu liebe. Məsələn, sənin xətrin üçün desək, dia zu liebe. Onların xətri üçün desək, ihnen zu liebe. Bu ifadə eyni zamanda sizin xətriniz üçün anlamına da gelmiş olur. Bir diğer ifademiz günden güne, insandan insana tipli ifadelerdir. Mesela bunu von ve zu hisselerinin birleşmesiyle istifade olunur. Bu şekilde olur ki von tag zu tag. Mesela günden güne. Günden güne gittikçe mesela vəziyyət yaxşılaşır. Bu zaman günden güne ifadesi von tag zu tag. İnsandan insana desək əgər, von Mensch zu Mensch, von Mensch zu Mensch. Das ist unterschiedlich von Mensch zu Mensch. Bu fərqlidir, insandan insana şəklində ifadə etmək mümkündür. Bir şey danışırsınız və deməksiniz ki, o vaxtdan bəri, məsələn, mən təkəm. Burada o vaxtdan bəri seit dem, seit dem. Bu seit dem ifadəsi bir anlam, bir zamanı haqqında danışırsınız. O vaxtdan bəri deyən zaman isə bu hissəciyi işlətmiş olursunuz. Bir işi axıra gətirmək, sonlandırmaq. Bunu necə deyirik? Bunu iki şəkildə hələ ki sizin diqqətinizə çatdırım. Məsələn, hintezih bringen. Ich muss meine Aufgaben hintezih bringen. Mən mənim vəzifələrimi sona çatdırmalıyım. Və yaxud zum Ende bringen. Ich muss meine Aufgaben zu Ende bringen. Mən vəzifələrimi sona çatdırmalıyım. İki ifadə şəklində dedik. Hintezih bringen və yaxud zum Ende bringen şəklində də demək mümkündür. Ən önəmli ifadələrdən biri isə unter Druck setzen. Unter Druck setzen, baskı altında saxlamaq, baskı altında tutmaq deyir. Məsələn, die Eltern setzen Kinder immer unter Druck. Valideynlər uşaqları baskı altında saxlayırlar anlamını daşımış olur. Unter Druck setzen. Bu ifadə bu anlamı daşımış olur. Ən önəmli ifadələrdən biri isə gündəlik işlətdiyimiz mən yorğunam ifadəsidir, çox yorğunam. Bu isə ich bin ab. Bir var ich bin müde, ich bin müde, yəni mən yorğunam. Bir də var ich bin ab, yəni mən bitmişəm, tükənmişəm anlamını vermiş olur. Ən önəmlisi isə məsələn ich bin hunde müde, ich bin tod müde. Ich bin tod müde, ölü kimi yorulmuşam. Ich bin hunde müde isə it kimi yorulmuşam anlamını vermiş olur. Və kimlə isə sağollaşırıq, sağollaşan zaman isə sənə xəbər edəcəm ifadəsidir. Ich melde mich bei dir. Ich melde mich bei dir. Tschüss, sağ ol. Ich melde mich bei dir. Sənə xəbər edəcəm, sənlə əlaqə saxlayacağım anlamını verən bir ifadədir. Bir digər ifadə isə kimsə pis vəziyyətdə qoymaq ifadəsidir. Məsələn, im stich lassen. Ich möchte dich nicht im stich lassen. Səni pis vəziyyətdə qoymaq istəmirəm. Im stich lassen. Kimsə pis vəziyyətdə qoymaq anlamında, yəni pis vəziyyətdə qoymaq anlamında işlətmək olur. Əslində bu belə deyildi. Əslində, buradakı əslində ifadəsi im qurunda genomen. Gördüyünüz kimi söz özü uzundur, amma biz bunu hissələrinə baxıb tələffüz etsək, biz hissələrinə baxıb tərcümə etsək, bu zaman bizim üçün məsələ uzanmış olur. Ona görə direkt bu ifadənin əslində anlamı verdiyini öyrənmək daha yaxşıdır. Im Grunde genommen war das nicht so. Əslində bu belə deyildi. Gördüyünüz kimi əslində elə çox rahatdır cümləni qurmaq. Du musst auf keinen Fall gehen. Du musst auf keinen Fall gehen. Bir əvvəlki ifadədə auf jeden Fall öyrənmişdik. Mütləq hər halda getməlisən. Bir də var auf keinen Fall. Heç bir halda. Du musst auf keinen Fall gehen.
sən heç bir şəkildə getməməlisən. Bu isə bu anlamı daşımış olur. Və öz hisslərinizi, öz fikrinizi ifadə edən zaman deyirsiniz ki, ağlıma bir şey gəldi. Ağlıma bir şey gəldi ifadəsi fiel mir was ein. Fiel mir was ein. Bunu bu şəkildə yadda saxlamaq daha yaxşıdır. Fiilin özü ein, fallen olsa da bunu biz ifadə ilə öyrənən zaman direkt bizə lazım olan cümləni öyrənmiş oluruq. Fiel mir was ein. Ağlıma bir şey gəldi. Bir digər sonrakı isə diqqətimi bir şey çəkdi ifadəsidir. Bu da tamamilə demək olar eynidir. Sondakı ein hissəciyini auf-la dəyişmiş oluruq. Fiel mir was auf. Diqqətimi bir şey çəkdi. Fiel mir was ein. Ağlıma bir şey gəldi. Fiel mir was auf. Diqqətimi bir şey çəkdi. Bəli dostlar, bugünlük ifadələrdə biz yekun vurmuş olduq. Bu ifadələri yazaraq və gündəlik şəkildə təkrar edərək gündəlik danışıq tərzində sahib olan kəlimələri öyrənmək mümkündür. Amma mütləq və mütləqdir ki, biz bunları gündəlik şəkildə təkrar edək. Bu yoldan çıxaraq isə biz danışıq zamanı öz fikirlərimizi ifadə edə və bir insanla alman dilini danışa bilərik. Bugünlük bu qədər. Ümidvaram video sizin üçün faydalı oldu. İzlədiyiniz üçün təşəkkür edirəm. Sağ olun, sağlıqla qalın.